Azərbaycanla Pakistan arasında dərin qarşılıqlı anlaşma var. Biz Azərbaycan xalqının Pakistana olan münasibətindən çox şadıq. Bunu Antalya'da diplomatiya forumunda iştirak edən Pakistanın Xarici İşlər Naziri Şah Mahmud Qureyşi Riala açıqlamasında deyib. Pakistanla Azərbaycan arasında çox yaxşı iki tərəfli əlaqələr var. Azərbaycan Xarici İşlər Nazirinin İslamabad səfəri zamanı biz gələcək əməkdaşlıq üzrə imkanların daha da genişləndirilməsi üçün lazım addımları müzakirə etdik. Ölkələrimiz arasında əla qarşılıqlı anlaşma mövcuddur. Mən Ceyhun Bayramovdan Azərbaycan xalqının Pakistanın dəstəyindən məmnun olduğunu eşidəndə çox sevindim. Nazir dedi ki, qələbəni qeyd edərkən insanlar Azərbaycan bayrağı ilə yanaşı Pakistan bayraqlarında dalğalandırıb. Bu, Azərbaycan xalqının Pakistan olan hisslərdir və biz bundan çox xoşbəxtik.